Ermeni saman çöpünden yapışır. İğnenin ulduğu bir de kim kardeşiyen, yani, kiminse e, dodağından öpüpse ya ne bileyim arkasını kimese sürtüpse ondan da istifade edildi. Ama bizim bu kadar imkanlarımız var. Bu kadar imkanlarımız var. Ay, hey, ay hey kardeş bize kim sahip çaba? Paşistan'ın üçte birini su apardı bir başsağlığı vermediler. Türkiye'nin, Azerbaycan'ın, Türkiye, Türkler, Biznes'ten adamı satarlar. Yani biznes'ten başka kardeşimiz de olsa puldan başka hiç şey eləmirlər. Yani pul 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 tutardık. Bir tane Erdoğan ile İlham Əliyev kardeşim kardeşim deyir. Çünkü gazın nefti satıp bölürler. Bütçemize 5 kpt. girir. A Türkiye'de satılan gaz da 40 kpt. aşağı satılmaz. Ve kardeşim diyecek. Erdoğan'la ne ayrı? Haa Türkiye öz hesabından 70 faiz. Yani Xalqın qaz pulunun 70%-ni özü ödeyərək elə hörmət qazanır. Fikir verin ha. Fikir verin ha. 70% güya dövlət çotuna ödənilir. Halbuki bizim qazımızı 5 qəpiyə dan alırlar, 1 manat 40 qəpiyə satırlar. Onun 100%li sistemə salanda, <coughs> yəni belə deyək, deyə bilmərəm 1 manat 40 qəpiyin cəmi 5 qəpiy tranzit xərci eləsin. 5 qəpiy də büdcəmizə girən, 10 qəpiyini qoyduq qırağa. 1 manat 30 qəpiy eləmir? 1 manada 30 qəpi. Əzəmətən <laughs> 1 manada 30 qəpiyin təsəvvür eləyin ki. Elə bilən ki 80 qəpiyini Türkiyə dövləti ödəyür əhalinin qaz borcunu, pulunu borcunu. 40 qəpi, orada 45, 40, 50 qəpi bu civarda da İlham Əliyevdən Erdoğan hər kubunda bölüşdürürlər. Qutardı getdi. Ona görə də bir-birinə "qardaşim" deyirlər. Neft satılır, nə mələb çıxdırır, nələr elətdirir, aeroportu da sürtültükdiribdir. Ne neft ayırma zavodunda sürtültükdiribdir o Suriyadan Cəlalxanlıfın qeyriqanlı Cəlalxanlıfın şey olunması üçün emal edilib, satılması üçün. Yəni hamısını bu sürtüyə elətdirir. Bir-birinə qardaşımdır. Arvadlar şərik, özdəri şərik, balalar şərik, nə bilin, geznələr şərik, belə kardeşlik ola. Yəni əzizən vətənlərim, <kək> Bizim Azərbaycanın başında duranlar. Bax bax indi sizə sual verirəm. Bir dənə İlhan Əliyev görtünü Putin'in qucağına qoyubdu, bütün şeyin də şeyinə sallanıb harda. Başqa İlhan Əliyevə bax. Bizi bir dövlət kimi sayan, bax sizə sual verirəm. Bizi bir dövlət kimi sayan, dövlət kimi hörmət eləyən, millət kimi bizə sayğı göstərən kim qalıbdı? Bax bir dənə sizə deyirəm, kim qalıb? İngiltərə üz çevirdi. İsrailüs çevirdə, daha silah zə də vermir. bütün texnologiyanı satdı suqular hamısı İrana. İsrail texnologiyasını. Yəni bizə bax bizə kim indi sahib çıxır bizə? Heç kim. Baxın Erməni Hindistandan belə 150 milyon, 125 milyon bir daşıyır, daşıyır, daşıyır silahları. 2 ildir, 2 ildir savaş qutarandan daşıyır silah. İlham Əliyev nə aldı? Hardan aldı? Necə aldı? Ha, o usturaq şeydi, usturaq söhbətdir. Mən sizə nə demişdim? Hələ-hələ Yusuf size çıxış eləyəndə 5 il bundan qabaq nə demişdi? Demişti ki, 4 il, 5 il bundan qabaq demişdik ki, İlham Əliyev sona qədər ölkənin başında kalması üçün ölkədəki bu hakimiyyət, xunta rejimini öz törəmələrinə, balalarına, yetimçələrinə, arvadına ötürmək için elinden gelen her şeyi edəcək. Son anda Azərbaycanı ya Rusiyaya, Ermənliyə satıb rəddolmaq istəyəcək. Yəni satıb yerində verib, rəddolmaq istəyəcək. Yəni mən burdayamsa dövlət var, mən yoxamsa dövlət yoxdur. Mən varamsa Qarabağda heç bir danışıqlardan, statusdan söhbət getməz, getməyəcək. Mən yoxamsa söhbət gedəcək. Və belə məsələdir. Əziz həvətlərim, dəyərli soydaşlarım. Qutarcı. <coughs> İndi <coughs> 3-ümü 2392 nəfər bizi izləyir. Artıq 1200 çatır, bəyənməyə çatır 1200-ə çox, çünki dəhşətli xəbərlər verəcəyəm sizə. Bax, indi sizə keçək, başqa bir məsələdən danışırıq. Elə mahiyyət eynidir. Mahiyyəti qaçırmıyan. Fransa Senatı, Senatı Azər. Mən nə demişdim sizə? Mən nə demişdim? Hələ bir 10 gündən qabaq nə demişdim? Demişdim, Fransa sanksiya verəcək danınla. Fransanın ə yanında olan 4-5 Avropa ölkəsi davamlı il hama sanksiya verəcəklər. Mən sizə deməmişdim, də? ayın 15-i ilə başlayacaq. Mən sizə demişəm, Amerikada indi bir də nə ştatda seçimlərlə, 3 də nə ştatda problem yaranıbdı. Yəni yenə də Amerikaya dedim, 35% eksiz, bunlar 35% göstərdi. Nə oldu elə gəldi, 1% keçir. Respublikaçılar, haçı, dərin dünya, dərin dövlət olan kimi dərin dünya da var. Dünyanı idarə edənlər də var. Uzaylarla əlaqəli sistemlər də var i <laughs> güclər də var. Onlar tram seçilməlidir. Dünya düzəni dəyişir. Yeni dünyaya, e, necə yeni quruluşa keçirik? Yeni quruluşa keçirik. Var idi də feodalizm, kapitalizmdən nə, e, sosializm, e, ibtidai cəmi quruluşu. Yeni quruluşa keçirik biz. <laughs> yəni bu yolda heçim e, Bidenin qabağını kəsə bilməz. Onca gördünüz, indi ola ilişkindən söhbət olunmalıdır da, birdən də belə bir zırt deyənə qələbə olmamalı. Ha, bir az çəkişmə olmalıydı. Mən demişdim ki, Amerika cəzaları, necə deyirlər, səs vermələrdən sonra, yəni yekunlaşdıqdan ondan sonra Amerika də İlham Əliyev pass oxayacaq demişdim mi? Görürsüz, biri gəldi passın. Budu baxın. Fransa Senatı Azərbaycanın qarşılığı qətnamə qəbul etdi. <coughs> Fransa Senatı Azərbaycana qarşı qətnamə qəbul etdi. Azərbaycan Fransa münasibətlərində çox pis bir tarixi səhv açılır. Bu səhvəni qapartmaq, qapatmaq üçün fransızlarla adekvat davranmaq öz yerində. Amma bu mənfur qətnamənin Azə Avropada ə, deməli ə dalı ə, necə deyirlər yayğınlaşan bir prosesə çevrilməsi qaçılmaz qaçılmaz olacaq. Dələmətələrin burada Qənimət bəydə şiddətlə qınıyıram. Mənim öz səhifəmdən oxuyası idim bunu, amma Qənimət bəydən oxudum. Zaten Qənimət bəyərlə faiz qınıyıram buradan, 50% qınıyıram. 50%, 50 deyir ki, ə, bunun qarşısını almaq üçün işləmək lazımdır. Ə, bəli qətnamədə çox dəhşətli faktlar var. İndi o o mən sizə o qətnamədən boyunu başqa cürəm sizə qətnaməni çatdırım əziz həvətəllərim. Qətnamədə çox güclü ə, təsir edən mexanizmlər də var. Baxın, Fransız Senatı səs çoxluğu ilə, görünən səs çoxluğuna baxın, ha sizə göstərərəm ha. Baxın əziz həvətən, budur bax Azərbaycan prezident İlham Əliyevin ölkəmizi tanıtdırması budur. Baxın əziz həvətəllər yaşıllar hamısı Azərbaycan əlehinə səs verənlərdir. Baxın ay millət. Qırmızı əlehinə ağlar bir tərəf qalanlardır. Baxın indi qardaşlar, baxın. Azərbaycanın lehinə səs verən, yəni Azərbaycana tərəf olan cəmi bir nəfər var bax orada. Bircə dənə bir, bir nəfər. Bax bir nəfər deputat Azərbaycan lehinə səs veribdi. Bizə qarşı yox. Qalan ə ağlara bax sayaq görək neçə nəfərdir. 4 3 4 12 15 16 17 18 19 20, 20 21 22 23 24 25 26 27 28 29, 30 31 32 33 34 35 36 37 38 deputat da Azərbaycan Azərbaycan əlihənə səs verməkdən geri çəkilib bir tərəf qaldı. Yəni o da yəqin ki, İlham Əliyevin pul verdikləri və ya korrupsiya ilə əlaqələri olanlar da əksəriyyətdir. Amma baxın, bəlkə burada 100-dən çox da deputat 100-dən çox deputat, qoy təxminən hesablayaq də. E, Demə 1-ni hesablayıq, 2dür. Yəni yo, burada bir tərəf qalanlar başqa cür. Qırmızı bilmirəm, nəyə görə qırmızı işarələri bəzən və vətənlərim, dəyərli, bir tərəf qalanlar da var. Hər nəsə, burada desən, eee, burada göstərilməyən yerlər var, ha, boş qalanlar. Onlar bir tərəfdir. Ağlar Azərbaycanın əleyhinə deyək, əmin, buna qarşı səs verir. Yəni axırc üzün sözün qısası O moment çoxluğa baxın, yaşıla baxın, yaşıla. Görün, orada 150-dir, bəlkə 200-dür. Deputat hələ şəkil tam düşmüyüb, görürsüz. 150, 200, yəni deyək ki, 35 nəfərdən başqa 150, 200 nəfər Azərbaycan əleyhinə səs verir. Nə qədər deputat varsa, Fransada hamısı Azərbaycan əleyhinə səs verir. Gəlin baxaq burda nələrdən gedə söhbət. Qarabağ Qarabağabadakı separatçıların müstəqilliyini tanımağa, Azərbaycan rəhbərliyinə qarşı sanksiyalar tətbiq etməyə çağıran Azərbaycan elə elə el qəddanə qəbul edilibdi. Dəylə soydaşların, dəyli soydaşların Gənimət bəy bir tərəfdən haqlıdır. <coughs> yəni ə, bəyanatın Əliyevlərə qarşı sanksiya tərəfi bizi qane edir, bizə ləzət edir. Go sanksiya versinlər, anasını ağlatsınlar. Bu bir eh domino daşı effekti yaratsın. O biri dövlətlər də buna qoşulsun. Əyəla balzor. Amma bunun müstəqillik, Qarabağın müstəqili tanısınlar, nə bilim, neynəsinlər, nağarsınlar, uş bu tərəfi bizi qani etmir. Erməni pərəst mövqeyi ortaya qoyub Fransa, yəni e, millətçilikdən tərəf keçdə. Nə ilə, nə ilə, nə ilə, nə ilə, nə ilə istifadə edə bilər? Belə. İndi yaxşı, gəlin biz gör görək ki, gəl indi bəzi göt verənlər, partiya rəhbərləri, nə bilim, adını müxalifət qoyarlar, İlham'a indi dəstək verəcəklər, Fransaya qarşı danışacaqlar, Fransanı haqsız çıxardacaqlar. İndi gəlin haqq gücünə kişi kimi danışaq. Ay qardaşlar, bacılar, indi mən deyim, siz qulaq asın. Necə ola bilər ki, qanı qanından deyil Fransa Ermənlərlə qanı qanonla deyil. canı canından deyil. Sadəcə lobbi təşkilatları güclüdür. Deyəcəksiniz Fransa da Ermənlər çoxdur. Nə danışırsınız siz? Gəlin indi Azərbaycanlarla Türkləri qoyun sayın, qoyun ora görə Ermənilərmi çoxdur Fransada, yoxsa Azərbaycanla Azərbaycan və Türkiyə vətəndaşlarımız çoxdur Türkiyədə? Əlbəttə deyəcəksiniz ki Azərbaycan və Türkiyə vətəndaşları çoxdur. Biz bir vətəndaş cəmiyyəti, nə bilim bir hər hansı bir e, necə deyərlər bir e, cəmiyyət təşkilat yaratsaydı, ilham əli yaratsaydı. Avropadakı bloqerləri döydürmək, öldürmək üçün milyonlar, milyardlar, nə bilim buraxmasaydı. Dafna Xanımdan belə. Senatları bir də nə el çalmaq üçün milyardlarımızı axıtmasaydı. <coughs> Türkiyə-Azərbaycan birlik cəmiyyəti yaradılsaydı dost ölkələr Pakistan'dan da deyək, lap İrandan qaçqın düşən bu cənub Azərbaycanımızdan da deyək. Bəzi yahudilərin cücündən də istifadə eləsəydik. Fransa da elə bir güclü, elə bir güclü təşkilat yara da bilərdik ki, bir də nə belə senat və belə belə bir dənə bəyanat veriləndə, belə bir dənə haqsızlıq olanda bir çağırışa Əzsə 100 minləri meydana tökə bilərdikmi məx kişi kimi deyək. Bilərdikmi? Bilərdik. Amma indi Fransa onu buduba yazır, Sa Sadiq bəy yazır. Yarsı müsəlmandır, bəli, bəli. Amma indi gəl nəyir oturaq düz danışaq biz. İlham Əliyev nə edibdi? Hər yerdə, ay, bir dənə Qarabağ döyüşündə mitinqlər oldu, AN təşkilatı, DAS təşkilat edirdi, başqa təşkilatlar edirdi. Onun da pulunu yedilər. Yalandan çıxdı, dedi ki, yalandan çıxdı, dedi ki, e, Fuad dedi ki, biz